Sağ olun, salamat qalın dostlar. E, xəbərlərimizi verdik, e, hələ ətraflı verdik ki, e, düzdür, durğunluqdur, biraz onu da qeyd eləməliyik. Ancaq qaçaqaşdır, soyha-soydur, talamaqdır. E, ölkəni e, bütün ən axırıncı metodlarla xalqı soyurlar, ən iyrənc metodlarla xalqı soyurlar. Ən belə İranc metodlarla ölkədən qaçıllar sərvətlərini qaçar dollar. Bütün anlarda narahat olmayın. Hər şey öz yolunu tapacaq. Hər şey gözəl olacaq. Sağ olun, salamat qalın. Mən hiss edirəm ki, bu yaxınlarda, bu yaxınlarda elə bir, yəni indiyə kimi neçə yaşım var qadın anam? 70 mi, 50 mi, 40 mı? Neçə yaşım var? Özüm bilirsen de. Her birinize deyirəm ha bunu. Her birinize deyirəm ha bunu. Her birinize deyirəm. <laughs> İndiye kimi bütün o gördüğün hadiseleri, sensasyal hadiseleri ister dünyada, ölkədə, hayatında hamısını topala, topala biliyla, topala. Terezinin bir gözüne koy. Ancak may ayına geder, en geci may ayının may ayına geder, may ayı dahil, birinci yarısı. Mayın 15-i məhəmmədət gününə qədər, belə deyək də, de, yadınızda qalsın deyə deyirəm. O qədər böyük hadisə olacaq ki. Dünyanı titrədən, dünyanı sirkələyən, hətta bizim həyatımızda köklü dəyişikliklər ola bilən fırtına söhbəti olacaq, bizə sərf eləyən söhbət olacaq. Cəhənnəm olacaq. olacaq. Göytdən cəhənnəm odu yağacaq. Zəlzələ, vəlvələ, tsunami, <coughs> nüvə silahı Hər şey ola bilər. Ancaq nə olur olsun İlham Əliyevin gedişinə aid, bu sürtük rejiminin gedişinə aid çox böyük hadisə olacaq ki, sən ömrü boyu bütün hadisələri topalasan belə bu hadisənin mində biri qədər eləməyəcək. O qədər güclü hadisələr olacaq. Dəhşət olacaq. İndi bu bu qırılcımlar, bu fırtınalar Putinın başında çimşəklər çaxacaq. İnqilab olacaq Azərbaycanı saçılacaq. Erdoğan öləcək, Azərbaycan seçiləcək. Nə bilim, 09 ilan parçadır. Dünya savaşı qalxacaq. Nələr olacaq bilmirəm. Onu bilirəm ki, onu bilirəm ki, Heyresimo Nakasake atılan atom bombası dünyanın ən əhəmiyyətli hadisəsi oldu. Qısacası II Dünya müharibəsində ən əhəmiyyətli hadisə oldu eləm. May ayına qədər olan hadisə bundan da güclü olmalıdı. Deməli, hər birinizə təşəkkür edirəm. Allah sizi var eilsin. Allah sizi bərpurdar etsin. Qələbəmiz yaxındır, əmin olun. Qələbəmiz yaxın olmalıdır. Qələbəmiz yaxın olmalıdır. Nəsə, elə toplantılar var, elə söhbətlər var, elə məsələlər var burada demirəm. Avropada da belə çətinliklər də var. Yəni açıb demək istəmirəm, bu hərəkətlənmələr olmazdı. Bu hərəkətlənmələr olmazdı. Sadəcə hərəkətlənmələr çox böyükdür. İlhan Əliyevə qarşı ona sanksiyalar gələcək yox heç. Ee, i̇ndi biz Sitsov güman ki, e, indən sonra başlayacaq. Əsasən fevral ayında başlayacaq. Əsasən fevral ayının ikinci yarısı. Mart ayı ildırımlar çaxan ay olacaq maya da nə ilə gəlir 3 dəfə qaldırıb qoyub basdırmağa inşallah sağ olun sağamat qalın